Saat neçə? 1:40 və biz ödənişsiz qrupumuz üçün test izah edirik. Salam əziz dostlar, axşamınız xeyir olsun. Deməli, saat 1-in yarısı gecə və biz test izah edirik ödənişsiz qrupumuz üçün. Deməli, güvən 7 dekabr blok suallardır. Baxaq birinci sualdan. Hansı bənddə bir-biri ilə münasibətdə antonim olan sözlər işlənməyib? Bizdən işlənməyən sözləri soruşur. Pis, yaxşı. Burada pis və yaxşı sözləri. Bir-biri ilə münasibətdə nədir? Antonimdir. Pis və yaxşı sözləri. Burada cavab deməli C variantına baxaq. Mənbə çayın başlanğıcı, mənsəb isə onun başqa bir çaya və dənizə töküldüyü yerdir. Burada nədir? Mənbə və mənsəb sözləri. D variantında bayramqabağı qonaqların bir qismini ötürürdülər, bəzilərini isə qarşılayırdılar. Deməli, burada da ötürmək və qarşılamaq bir-birinin antonim kimi çıxış etmişdir. Qürbət çörəyini yeyər mühacir, vətən havası ilə yaşayır ancaq. Burada isə antonim nədir? Qürbət və vətən sözləri. Bəs cavabımız nə olacaq? Cavab təbii ki olacaq B variantı. Çünki zirzəmi rütubətli olduğu üçün yaşamağa quru yer axtardıq. Burada adətən rütubətli və quru sözlərin uşaqlar görən kimi elə bilirlər antonimdir. Amma burada mən hər zaman deyirəm ki, ol et bil qılda nə etməliyik? Diqqətli olmalıyıq. Rütubətli olmaq, burada rütubətli olmaq feildir, quru isə sifətdir. Yəni biri feil, fərqli nitq hissələridirsə, təbii ki bunlara biz antonim deyə bilmərik. Onun üçün cavabımız B variantı. Növbəti sualımıza baxaq. Əxlaq bütün insani dəyərlərin təməlidir cümləsindəki sözlərin morfoloji xüsusiyyətlərlə bağlı yanlış fikir. Bizdən nəyi istəyir? Bizdən morfoloji xüsusiyyətləri istəyir. Morfoloji xüsusiyyətlər, yəni nitq hissəsi olaraq baxmalıyıq. Qrammatik şəkilçilərə atıb baxmalıyıq. Və yaxud da varsa, əgər təhlildə istəyirsə, onları da seçməliyik. Əxlaq adlı qaldı olan mücərrəd isimdir. Əxlaq bütün insan dəyərlərin əxlaq nə? Əxlaq bəli və gözlə görülmür. Deməli, bu düzdür. Bütün sifəti əvəz etmiş təyini əvəzləşdirir. Bütün təyini əvəzidir, düzdür. Burada görək sifətimi əvəz edib. Bütün insani dəyərlər. Hansı insani dəyərlər? Bütün insani dəyərlər. Bəli, burada da sifəti əvəz edib. İnsani təsirli har şəkilsi qəbul etmiş isimdir. Baxaq cümləyə. Təsirli har şəkilsinin sualı nə idi? Kimi, nəyi, haran, düzdürmü? İnsani dəyərlər, necə dəyərlər, insani dəyərlər. Görürsünüzmü? Sualı sifətin sualı. Deməli, burada insani sözü sifətdir. Təsirli har şəkilsi deyil. Təsirli har şəkilsi olması üçün kimi sualına cavab verməlidir. Deməli, cavabımız C-dir. Bizdən səhvi istəyirdi. Digər variantlara baxaq. Dəyərlərin həm cəm, həm yəli har şəkilsi qəbul etmiş isimdir. Baxırıq, dəyər, nə dəyər isimdir? Lər, in. Lər cəmdir, ində nədir? Yəli har şəkilsi, bu da düzdür. Təməlidir, həm mənsubiyyət, həm də xəbərli şəkilsi. Təməl isimdir, təməli, öz təməli deyə bilirəmmi? Deməli, mənsubiyyətdir. Dır da nədir? Şəxs şəkilçisidir. Deməli, Y variantı da düzdür. Cavabımız nədir? C. Deməli, növbəti sualımıza baxaq. Deyir ki, bişirilmişdirsə feilindəki şəkilçilər haqqında deyilənlərdən biri yanlışdır. Ir feildən feil düzəldən şəkilçidir. Burada birinci nə edirik? Biz sözə sual veririk. Nə etmişdirsə, bax, sualımın tərkibində nə etmişdirsə, bu 3 dənə şəkilçini görürəm. Deməli, bu 3 dənə şəkilçi qrammatikdir. Düzdürmü? İndi baxaq, deyir, ir feildən feil düzəldən şəkilçidir. Bişməkdən bişirmək, bəli, bu leksik idi, deməli, feildən feil düzəldən şəkilçidir. Il məhsul növün şəkilçidir. Bəli, bu da leksik idi və avtomatik nə olur? Məhsul növün şəkilçisi olur. Mış nəqli keçmiş zaman şəkilçisidir. Bəli, il leksik idi, leksikdən sonra artırıldığı üçün mış zaman olacaq. Sasə isə köməkçi sözün şəkilçiləşmiş formasıdır. Bəli, yəni nəyi istəyir bizdən? Hissəcidirmi? Bəli, bu da hissəcidir. Dır icbar növ şəkilçisidir. İcbar növ şəkilçisi biz bilirik ki, leksik olur, düzdürmü? Amma bişirilmişdirsə, nə etmişdirsə, sualımın tərkibində dırı gördüm. Deməli, qrammatikdir. Qrammatik olduğu üçün də icbar növ şəkilçisi ola bilməz. Həm də bayaq demişdik ki, bu məhsuldur. Söz yox, iki şəkilçi də yanaşı gələ bilər. Amma biz ikincisini götürürük. Amma burada qrammatik olduğu üçün biz buna icbar deyə bilmərik. Onun üçün cavabımız Y variantı.
Deməli, növbəti 4-cü sualımız. Nümunəyə və cədvələ əsasən uyğun fikirləri tamamlayın. Arazın sahilində yeni yaşayış məskənləri salınmışdır. Doğru olanları istəyir, yəni uyğundursa bura plus qoyuruq, burada minus qoyuruq. Cəm şəkilçisi qəbul etmiş isim eyni zamanda mənsubiyyət şəkilçisi qəbul etmişdir. Cəm şəkilçisi qəbul etmiş isim. Bir isim istəyir, 2 cəm şəkilçili istəyir. Bax, məskənləri. Lər var, məskənlər, məskən isimdir. Lər cəmdir və deyir mənsubiyyət də qəbul etsin. 3 dənə tələbdə öz məskənləri salınmışdı. Deyə bilirəm də, yaşayışın öz məskənləri. Deməli, bax, bir düzdür. Biri götürürəm. Bundan bu. Bir də bu. 3 variantım. Sifət işlənməyib. Arazın sahilində yeni. Yeni nədir? İşlənib də. Deməli, 2 səhvdir. 2-ləri avtomatik çıxanda qalır əlimdə A-nın Y variantı. Təsriflənən feil xəbər şəklindədir. Məhsul növdə. Təsriflənən feil budur. Salınmışdı. Salmaqdan salınmaq. Məskənlər kimlərsə tərəfindən salınıb. Düzdürmü? Deməli, məhsul növdədir və deyir xəbər şəklindədir. Nə etmişdi? Mış var burada. Bu da zaman şəkilçisidir. Deməli, bəli, xəbər şəklindədir. 1-3 dəqiq götürürəm. A-nın Y variantı. Gəlirəm minusa, minusu tapıram. Yəni, yanlışa yanlış. Xüsusi isim yəli H şəkilçisi qəbul etmişdir. Xüsusi isim nədir? Araz. Arazın sahili. Öz arazın sahili deyə bilmirəm. Düzdürmü? Deməli, yəli idi. Bu düzdür. Plus. Minusa plus uymur. Minusa minus olmalıdır. Düzəltmə isim feildən düzəlmişdir. Düzəltmə isim hanı? Deməli, yaşayış məskənləri. Düzdürmü? Yaşdan yaşamaq. Yaşamaqdan yaşayış. Feildən düzəlib də. Düzdür. Bizə də deyir ki, feildən düzəlsin. Bəli, feildən düzəlib. Düzəlmə nədir? Sonuncu leksikdən əvvəlki isə, yəni yaşayış sözü yaşamaq sözündən düzəlib. Kökü yaşdı, amma yaşamaq sözündən düzəlib. Bu da düzdür. Biz minusu tapmalıyıq. Yönlü halda olan isim işlənmişdir. Araz yerlikdir, sahilində yerlikdir, yaşayış qeyri-müəyyən yerlikdir. Çünki yaşayışın məskəni deyə bilirəm. Məskənləri deməli adlıqdır, salınmış da feildir. Deməli səhv 6-dır. 1-3-6 cavab Y variantı. Növbəti sual, bu da asan sualdır. Deyir, hansı isim mənsubiyyət şəkilçisi qəbul etməyib? Bu da hər dəfə deyirəm imtihana düşür. Görürsünüzmü? Burada düşüb. Bədən üzvləri biz demişik ki, mənsubiyyətdə itirir. Bir də könlün qaynın oğlu cümləsini demişəm, yadınızda saxlayın. Burada da bir də demişəm ki, bu cümləni yadınızda saxlayın. Yəni, bədən üzvləri plus könlün qaynın oğlu, yəni könül qayın oğul sözləri. Bu sözlər yalnız mənsubiyyətdə itirir. Bax, burada itirib, oğul sözü də itirib, düzdürmü? U'sun itirib. Deməli, burada mənsubiyyətdir. Çiyin sözü bədən üzvüdür. İ'sin itirib. Bax, Y ilə N-ın arasında İ olmalıdır. İtirib. Deməli, in mənsubiyyətdir. Ağıl sözü, bax, bayaqlar dedik, bədən üzvlərinə məxsusdur. Yəni, bizə məxsusdur. İtirib. Deməli, nə olacaq? İtiribsə, avtomatik olacaq mənsubiyyət. Düzdürmü? Sonra hansı qaldı? Ovuc. Ovuc da bədən üzvüdür. Düzdür. İtirib də deməli mənsubiyyətdir. Bizə deyir mənsubiyyət olmasın. Beyin. Bax, görürsünüz, beyində Y ilə N-ın arasında İ var. İtirməyib İ'sin. Deməli, mənsubiyyət yalnız dedik ki, bizə mənsub olan üzvlər, bax, bu da bizə mənsubdur. Bu da, bu da, bu da, bu da. Yalnız mənsubiyyətdə itirib. Bunlar itirdiyi üçün deməli mənsubiyyətdir. Bu itirməyib, deməli nə olacaq? Yəlik. Bizə də deyir mənsubiyyət şəkilçisi qəbul etməsin. Cavab A variantı. Deməli, növbəti sualımıza baxaq. Deyir ki, işarə əvəzliyinin sifəti əvəz etdiyi cümləni müəyyən edin. Bəli, bu da maraqlı suallardandır və 11-ci sinifə də düşür. O, atsan, mənsəb arxasınca qaçan adamlardan deyildi. Bax, burada bizdən nə istəyir? İşarə əvəzliyi. Adətən uşaqlar bu sualda ona görə çaşırlar ki, müəllimlər keçəndə o, bu işarə əvəzliyi söhbətini işlədir. Amma biz bilməliyik ki, bizdən işarə əvəzliyi tələb eləyir. O, kim, o. Bu, kim sualına cavab versə nə olacaq? Şəxs əvəzliyi. Avtomatik anı çıxdım. Hər şeyə diqqətlə yanaşan adam nadir hallarda. Burada yoxdur, işarə ümumiyyətlə keçdik. O, sevincli uşaqlıq illərindən bəri çox zaman keçiribdir. Kim? O, düzdürmü? Və yaxud da hansı sevincli uşaqlıq illərindən bəri deməli, çox zaman keçiribdir. 2 məqamda da işlədə bilirəm də, saxlayıram bunu. Hərə bir sap versə, çılpağa köynək olar. Burada təyinə əvəzlik var, keçdim. Belələri ilə ehtiyatlı davranmaq lazımdır, çünki niyyətləri aydın olmur.
Burada da var bəli işarə əvəzi, amma ismin şəkilçisindən qəbul etdiyi üçün isimləşib, ismi əvəz edib. Bizə isə nə deyir? Sifəti əvəz etsin. Deməli, cavabımız gəlir C variantı. Ola bilər ki, siz A ilə C arasında qalmışsınız, qalmaya da bilərsiniz, amma çünki burada onsuz da ismi əvəz edir, ismin sualına cavab verir. Amma bir şeydə diqqətli olun ki, bizdən nə istəyir? İşarə əvəzliyi. Yəni, avtomatik ismin sualına cavab verən o əvəzliyin çıxmalıyıq buradan. Çünki o əvəzliyi ismin sualına cavab verərsə şəxs olur, işarə olmur. Yəni, imtahana bu sualın mən dediyim versiyası daha çox düşür 11-lərin imtahanına. Ona görə diqqətli olmaq lazımdır. Yəni, bizdən nə tələb eləyir? Ona baxmalıyıq. Növbəti sualımıza baxaq. Deyir ki, verilmiş nümunədə işlənməyib. Məhsul növdə olan feil, baxaq. O dələnibdir, dinibdir, bəstələnibdir. Bəstədən bəstələmək, bəstələnmək. Kimlərsə tərəfindən bəstələnmək. Məhsul növdə. Nə bəstələnib, nəsə. Deməli, məhsul növdə var. Adlı halda olan mənsubiyyə şəkilçili isim. Deməli, mənsubiyyə şəkilçili isim, deməli, burada gəlirik, bax, hökmü ilə sözü. Hökm isimdir, hökmü, dövrün öz hökmü, mənsubiyyə şəkilçilidir. Deməli, bu da var, keçdik. Xəbər şəklində olan feil. Xəbər şəklində olan feil deməli zaman şəkilçili feili axtarmalıyıq. Ələnibdir, nə edibdir, dinibdir, nə edibdir, bəstələnibdir. Və görürsünüz, hamısında ıb var. Zaman şəkilçisi var. Nəqli keçmiş zaman. Deməli, xəbər şəklində bu da var. Mənsubiyyə şəkilçisi qəbul etdiyi üçün söz kökündəki qapalı sayda düşmüş söz. Burada da bayaq dediyimiz bədən üzvlərindən. Burada da elə bir şey yoxdur. Elə cavabımız deyil də. Xüsusi isim təbii ki, Azərbaycan. Cavabımız D variantı. 8-ci sual. Deyir ki, verilmiş nümunədəki feillərin şəkillərini müəyyən edin. Burada baxın, bizdən ardıcıllıq falan tələb eləmir. Ona görə yəni necə oldu elə deyəcəyik. Dost yolunda əsirgəməz nə desən? Əsirgəməz. İnkar şəklində olan feilləri həmişə neyinirdi? Təsdiqə çevirirdi. Əsirgəməz, əsirgəyər. Ar-ər, nə edər? Ar-ər zaman görürəm. Yəni, qeyri gətirəcək zamanın inkarındadır bu söz. Zaman varsa nə olacaq? Xəbər şəkli. Xəbər şəkli olanları götürürəm. Deməli, A, C, D variantı. Harayına çatasıdır. Nə ed əsidir? Ası, əsi. Çatmaqdan çatası. Ası neyiniyib? Sözün kökünü artırılıb. Deməli, nədir? Lazım şəkli. Lazımı götürürəm. A-nı çıxdım. D-lə C qalır. Şirininə acı qatmaq istəsən. İstəməkdən, istəsə nə olacaq? Şərt şəkli olacaq. Deməli, xəbər şərt lazım. Cavabımız C variantı. Bu qədər bəsit. Növbəti sualımıza baxırıq. Oksidləşmə sözünün fonetik təhlil ilə bağlı yanlış fikri müəyyən edin. Tələffüzünü yazmışam burada. Deməli, deyir ki, bir-birlə qarşılıq təşkil edən samitlər işlənmişdir. Bax, bizdən ahəng qanun, heca, vurğu soruşmur. Deməli, transkripsiyanın içinə baxacağıq. Bir-birlə qarşılıq təşkil edən samitlər hansılardır? T-dır. Bəli, A variantı düzdür. Ahəng qana tabi deyil. Bəli, o qalındır. İ, ə incədir. Deməli, qalın incə varsa qarşılıqca tabi deyil. Səs fərq tərkibi fərqlənir. Bəli, burada D-dır, burada T-dır, burada K-dır, burada K-dır. Gördünüz, fərqləndi. Saitlərdən biri qalın, açıq dodaqlanandır. O saitə qalındır, açıqdır, dodaqlanandır. Bu da düzdür. İki cingiltili samitin kar qarşılığı yoxdur. Bax, əgər biz bunun üzərində geçsəydik, bəli, deyəcəkdik ki, L-la M-nin kar qarşılığı yoxdur. Bu da düz çıxacaqdı. Bəs nə olacaqdı cavab? Onun üçün bizdən, bax, ahəng qanun, heca, vurğu soruşmur. Avtomatik neyinirik? Transkripsiya baxırıq. Transkripsiyanın içərisində cəmi bir samitin qarşılığı yoxdur. Yəni, bir də M-nin qarşılığı yoxdur da, düzdürmü? Ona görə cavabımız elə D, Y variantı. Deməli, növbəti suala baxaq. Cümlələrin birində miqdar sayının iki müxtəlif məna növünə aid olan sözlər işlənmişdir. Miqdar sayları hansılardır? Müəyyən miqdar sayı, qeyri-müəyyən miqdar sayı, bir də kəsir sayları. Axırıncı sözləri işləndən sonra Mahmud arxain ola biləcəyini yəqin etdi. Burada axırıncı sıra sayıdır, bizə aid deyil. Qoca kişi sonuncu daşı da yonub. Burada sonuncu sözdür. Başqa sayı yoxdur. Bu da sıra sayıdır. Bizə aid deyil. Yüzlərlə insan, yüzlərlə qeyri-müəyyən miqdar sayıdır işləyən. Birincilik yolunda mübarizə apardı. Burada yoxdur. Ay müəllim, bəs birincilik isimdir. Çünki burada nə var? Lığliş şəkilçisi var. 6 ədədi 6 müəyyən miqdar sayıdır. 30 müəyyən miqdar sayıdır. 5də 1 hissəsidir. Bu da nədir? Kəsir sayı. 3 dənə sayı işlənib.
Bizə nə deyir? Bizə deyir 2 say. Hə. Bax gördünüzmü? Burada deyir ki 2 yox. 2 müxtəlif məna növü. Başa düşdünüzmü? Bax gördünüz, demək burada diqqətli olmalısınız. Bir var 2 say istəyə bilər, bir də var 2 müxtəlif məna növü. Yəni 2 müxtəlif məna növü istəyirsə 5 dənə də say ola bilər. Bax bu 5də 1 kəsirdi. Bu ikisi də nədir? Qeyri-müəyyən miqdar saydır. 2 elədimi? Deməli cavabımız nədir? D variantı. Səhv eləmirəmsə şagirdim orada variantı səhv qeyd eləyib, onda A qeyd eləyib. Mənim bu cavabları çatdıra bilmirəm deyə uşaqlar yazırlar. Onun üçün səhvlik ola bilər. Deməli 10-cu sualımız da hazır. Keçək 11-ə. Bu da asan tipli testdir. Deyir ki, fərqləndirilmiş söz numerativ söz deyil. Qışda dağlar ağ geyinər yaz qara, sağ dəstində ağ kağıza yaz qara. Burada heç bir say yoxdur. Say olmadığı üçün deməli numerativ sözdə avtomatik itiririk. A-nı keçirəm. Cavab A-dır. Bizə deyir numerativ söz olmasın. Deməli A variantı. O birisilərə baxaq. İclasda 40 nəfər valideyn. 40 saydır. Valideyni miqdarını bildirir. Arasında işlənən sözə nə deyir demişəm? Numerativ söz. Qoca zəmbildə 20 yumurta. 20 saydır. Yumurta da miqdarı göstərilən əşya. Ortada gələn nədir? Ədəd. Numerativ söz. Hər axşam yeməkdən əvvəl bir qaşıq dərman. Bir saydır. Dərman da miqdarı göstərilən əşya. Ortada gələn nədir? Qaşıq. Deməli onun numerativ sözüdür. Mağazadan 2 cüt corab. 2 saydır. Corab nədir? Numerativ, üzr istəyirəm, miqdarı göstərilən əşya. Ortada gələn bu cüt nədir? Bu da numerativ sözdür. Deməli cavabımız A variantı. Növbəti sualımıza baxaq. 13-cü sual. Deyir ki, uyğun, yəni uyğun olanı seçirik. Düzə düz, səhvə səhv seçməliyik. O çox yaxşı insandır cümləsində əvəzlikdən sonra vergülün qoyması doğrudur. Xeyr, doğru deyil. Çünki çox sözün biz görəndə mən demişəm ki, bəzi Azərbaycan dilində şeylər var ki, yəni mövzular, məsələlər, onlar tələdir. Məsələn, çox sözü tələlərdən biridir. Avtomatik homonimliyini ağlımıza gətirməliyik. Yaxşı nədir? Sifət. Çox sözü sifətin qabağında işlənəndə nə olur? Ədat olur. Bax, çox yaxşı. Həm də dərəcə bildirir. Deməli, ədatdır ki, sifətin qabağında işlənir də. Köməkçinin kisələrdə gələndə vergül qoyulurdu, qoyulmurdu? Təbii ki, qoyulmurdu. Ədatlarda qoyulmurdu, amma təsdiq və inkar ədatı istisnaydı. Bax, gördünüz, burada ədat olduğu üçün burada vergül qoyulmamalıdır. Minus. Minusa minusda nə olacaq? Doğru. Cavabımız A variantı ilə. Digərlərinə baxaq. Oxutmuram feili inkarlı şəkilçisini və indiki zaman şəkilçisini qəbul etmişdir. Bəli, oxutmuram mı inkar şəkilçisidir. Ir da nədir? Zaman şəkilçisidir. Deməli, bu da düzdür. Plus, plusa minus uymur, keçdik. Növbəti. Deyir, deməli, sən bunu bilirmişsən. Cümləsindəki feil isə hissəci ilə işləmişdir. Nə edirmişsən? Ir zamandır, mış hissəcidir, sasədə şəxs sonluğudur. Xeyr, səhvdir. Deməli, minusa plus uymur, bunu da keçirəm. Bakı şəhəri gözəl şəhərdir. Cümləsində sifət ismin sualına cavab verir. Gözəl şəhərdir. Necə şəhərdir? Xeyr, elə sifətin sualına cavab verir. Minus plus uymur. Onun yerinə yoldaşı qol çəkdi. Cümləsində xüsusi isim işlənib. Xeyr, hanı xüsusi isim? Minus plus uymur. Cavabımız elə gəldi A variantı. Növbəti suala keçək. 14-cü sualımız. Hansı cümlədə sıra sayı isimləşib? Birincilik, burada lıqlik var, isim olub, isimləşməyib. Yəni artıq bu isimdir. Saydan düzəlmiş isim keçdik. İnsanların bir çoxu həqiqət adlı reallığı dərk etmək istəmir. Deməli, burada isimləşmə var, amma bizdən sıra sayını tələb edir. Ona görə keçirəm. Qeyri-müəyyən miqdar sayı isimləşib. 9-cu sıra sayıdır və lar ismin cəm şəkilsini qəbul etdi. Deməli, cavab C variantı. 14-də C. 15-ci sual çıxışlı qalda olan ismin səs və hərf tərkibi fərqlənir. Bəli, bunlar hamısı keçdiyimiz qaydalarda uşaqlar yəqin ki, baxdıqca görürsünüz. Deməli, və 9-cu sinif səviyyəsinə də uyğun deyə 11 ilə 9 qarışıqdır burada. Deməli, hansı cümlədə çıxışlı qalda olan isim? Çıxışlı qalda nə vaxt fərqli təfsir edilirdi? Özündən əvvəl n və m gələndə şəhərdən r gəlib fərqli təfsir edilməyəcək. Atasından olmalıdır. Cavab elə B variantı. Görürsünüz, bu qədər rahat. Qaydanı biləndə rahat tapmaq olur.
Növbəti sual da asan suallardandır. Orfoqrafiya ilə bağlıdır. Səhv istəyir. Həftəlik düzdür. Hərdən bir, heyranlıq, həmsöhbət hamısı düzdür. Humanizm yox, humanizm olmalıdır. Ü yox, u olmalıdır. U. Ona görə cavabımız E variantı. Növbəti sualımız. Verilmiş nümunədə əvəzin hansı məna növləri işlənib? Hər kim məni belə görə bir ağlar. Üzrü sən gecdə artıq saat 2-yə işləyir. Onun üçün biraz yorğunam. Sözlər görürəm ki, qarışıq deyirəm. Hər kim nədir? Qeyri-müəyyən əvəzi idi. Mən şəxs əvəzi idi. Belə görə, nə tərzdə görə, belə görə. Zərfi əvəz etmiş işarə əvəzi idi. Qeyri-müəyyən şəxs işarə. Qeyri-müəyyən şəxs işarə. Cavab A variantı. Dağ, daş yanar, ulus oymaq, el ağlar. Burada da yoxdur. Hamısı deməli isim, isim, feil, isim, feil şəklində görüb, gəlib. Deyir ki, bəndlərin birində sifətin xüsusi ismə çevrilməsi müşahidə olunur. Mehriban olduqca xoş söhbət, geniş qəlbli və munis bir qız idi. Mehriban. Kim mehriban? Xüsusi isimdir də, düzdür. İndi bunu çıxardaq. Mehriban. Necə mehriban? Gördünmü? Sifət isimləşib. Deməli, cavabımız elə A variantı. Elə asan sözləri, sualları çalışıram ki, tez keçeyim. Çünki saata diqqət eləyək, saat 2-yə işləyir. İnşallah bir faydası olar sizlər üçün. Növbəti suala baxaq. Növbəti sual. Yanlışı istəyir bizdən. Frazeoloji birləşmə sinonim və antonim. Mən hər dəfə deyirəm ki, bizdən frazeoloji birləşmə sinonim və antonimi istəyəndə frazeoloji birləşmə tapmalıyıq. Yəni, bunu necə deyirəm? İnsan insanla dostluq eləyir, heyvan heyvanla dostluq edir. Yəni, hər kəs öz tayını axtarır bir növ. Burada da bunu tayını tapmalısınız. Yəni, götürüb həqiqi mənanı artıq bunun sinonimi, antonimi eləməməlisiniz. Qaranlıq düşmək, qaş qaralmaq, bəli, dan yeri sökülmək. Qaş qaralmaq havanın qaranlıqlaşmasıdır. Dan yeri sökülməkdə səhərin açılmasıdır. Bəli, bir-birinin əksisidir. Bu da sinonimdir. Hirsindən qovrulmaq, özündən çıxmaq, bəli, sinonimdir. Hirsi yatmaq, bu da antonimdir, bəli. Və görürəm ki, üçü də frazeoloji birləşmədir. Əli soymaq, ruhdan düşmək, bəli. Cuşa gəlməkdə bunların əksidir. Bəli, bir var ruhdan düşürsən, bir də var coşursan. Üçü də frazeoloji birləşmədir, götürürük. Yəni, düz götürürük. Bizdən yanlış istəyir. Qəlbinə dəymək, yəni incitməkdə könlünü almaq da bunun əksidir, yəni sinonimi deyil. Onun üçün bizdən sinonimini istəyir, artıq D variantı səhv getməlidir. Cavab D olacaq. Hansı sözün tərkibində uzun tələffüzlanan saat yoxdur? Bu da mən kitabımda bunu qeyd eləmişəm və görürsünüz uşaqlar nə rahat şəkildə, yəni bütün keçdiklərimiz, hər şey düşüb, özü çox asan testdir, hədsiz dərəcədə asan test. Yəni mən buna 10 sinif səviyyəsində test demərəm. Zəfəran sözündə deməli A saiti uzanır. Dəyanətdə A, bəyanat A, dəfinə I, cümhuriyyət sözündə isə uzanma yoxdur. Bunları yazmışıq orada. Növbəti sual, 21-ci sual. Deyir, verilmiş cümlələrin birində bütün sözlər leksik mənaya malikdir. Bu da çox rahat sualdır. Leksik məna nə idi? Yalnız leksik mənası olan sözlər, ümumiyyətlə keçmişik ki, leksik və qrammatik mənası olan sözlər nə idi? Əsas nitq hissələri, yalnız qrammatik mənası olan sözlər nə idi? Köməkçi nitq hissələri. Bizə də deyir ki, bütün sözlərin leksik mənası var. Yəni, bütün sözlər əsas nitq hissəsidir. Hava soyuq idi, ancaq köməkçi nitq hissəsidir. Deməli, keçdik, bunun leksik mənası yoxdur. Böyük, ağıl, doldurulmaq, quzu, uzaq, gələn, sürü, görüb, mələşmək. Hamısı əsas nitq hissəsidir. Deməli, hamısının leksik mənası var. Cavab B variantı deyilir. Artıq bu mübahisəni davam etdirmək mənasızdır. Artıq daha ədaddır, leksik mənası yoxdur. Adın şərəflidir, sənin eyni adı keçdik, leksik mənası yoxdur. Ağıl deyir, qalmayacaq yer üzündə qandan əsər, hər könülə ilham kimi. Kimi nədir? Qoşma. Deməli, burada da köməkçi hissəsi olduğu üçün bunun leksik mənası yoxdur. Cavab nə oldu? B variantı idi, səhv eləmirəmsə. 22-ci sualımız çox asandır. Sayın yazışı deyil, düzgün deyil. Təbii ki, A variantı olacaq. Rum rəqəmlərindən sonra sıra bildirin işarə olmamalıdır. Çünki Rum rəqəmi ilə sıra bildirir. Bu da norma pozuntusu gedir. Gəldik 23-cü suala. Növbəti sual. Hansı cümlədəki təsriflənən feil verilmiş nümunədəki təsriflənən feillə eyni şəkildədir?
Deməli, təsriflənən feili istəyir bizdən. Deməli, cümlə təsriflənməyən feil ola bilər. Onların susmağı təsriflənməyən keçdi. Razılıq əlaməti kimi qəbul etdik. Bax, təsriflənən feil qəbul etməkdir. Qəbul etdiyin şəklini tapırıq. Nə etdik, dık diş, dık düş nədir burada? Dı, zaman şəkilsiz. Zaman varsa nə olacaq? Xəbər şəkli. İndi deməli, zaman şəkilsiz sözləri axtarmalıyıq. Uzun ayrılıqdan sonra dostlar görüşdülər. Sual verim, nə etdilər? Sualımın tərkibində d-nı görürəm, deməli zamandır. Yəni, qrammatikli zamandır. Zaman varsa nə olacaq? Xəbər şəkli. Biri götürürəm. Biz bu mövzuya daha həssas yanaşmalıyıq. Malı, məli, vacib şəkli. Əgər adamsansa, sev adamları, sev, əmr şəkli. Biz onunla bir yaz səhərində tanış olduq. D. Zaman şəkilsi varsa nə olacaq? Xəbər şəkli. Cavab 1-4. Gərək deyilənlərə diqqətlə qulaq asasan. Deməli, A, var. Nə olacaq burada? Arzu şəkli. Cavabımız 1-4. Növbəti sual. Deməli, sxemdəki hansı sözlərin yeri dəyişdirildikdə sxemdəki uyğunluq bərpa olunur? Feili iki müxtəlif şəkildə başa düşülə bilər. Bəli, bu da çox rahat suallardandır. Baxın, elə bunları mütəmadi işlədirdim çalışmalarda. Yəni, testlərdə də demişik. Deməli, iki müxtəlif şəkildə düşünülə bilər. Şəkilləri yadımıza salırıq. Birinci, arzu, əmir, artıq sözlər səhv deyirəm. Xəbər, lazım, vacib, şərt və s. Deyir ki, iki müxtəlif şəkildə. Bax, dın, düzdür. Bunu qeyd etmişəm kitabda. D-nı t ilə əvəz eləyə biliriksə, deməli, icbar növü olacaq. İşlət deyə bilirəm də, düzdür. Deyə bildimsə, deməli, icbar növdə gedir. Bir də var, iki qrammatik şəkilsi kimi. Qrammatik olanda d nə olur? Zaman. Zaman olanda nə olur? Xəbər şəkli. Deməli, həm xəbər şəkli, həm də əmir şəkli düşündü. Burada t icbar növü olacaq, yerdə qalacaq ın, bu da olacaq əmir şəkli. Bir-iki şəkildə düşündü. Ötürdü sözü yalnız bir şəkildədir. Nəyə görə? Ay müəllim, axı bunu ötürdü və ötürdü şəklində deyə bilirəm axı. Bax, birinci siz dediyiniz kimi deyək, vurğunu bura salaq. Bura salanda vurğun nə olacaq? Zaman şəkilsi. Ötürdü. Nə edirdi? Sualımın tərkibində, baxın, bir dənə qoyun bunu yazım. Deməli, bunu yazaq. Bax, görürsünüz, sualımın tərkibində nə var? Ir şəkilçisi var. Ir şəkilçisi varsa, deməli, zamandır. Zaman varsa nə olacaq? Xəbər şəkli olacaq. Bir də vurğunu bura atıram. Ötürdü. Sual verin. Ötürdü. Nə etdi? Burada sualın tərkibində hansı şəkilçisi var? Bax, nə et köçdü, d qalır. D da zaman gedir də. Bax, burada ir zamandır, d hissəcidir. Burada da d zamandır. İkisində də zaman var da. Deməli, xəbər şəkildə. İki məqamda da xəbər şəkildir. Bu isə deyir, iki müxtəlif şəkildə düşünülə bilər. Ona görə bu düşünülə bilməz. İkinin yerini avtomatik dəyişirəm mən. Sonra gəlirəm başlayaq. Başlayaq sözündə aq var. Aq 2 dən qrammatik olanda arzu şəkli olur, 1 qrammatik olanda əmir şəkli olur. Yəni, bu bütün kitablarda var bu qayda. Yəni, bunu da iki şəkildə düşünə bildim. Sonra gəlirəm nəyə? Feilin iki zamanında başa düşülür. İki zamanında başa düşülməlidir. Köçürdü. Vurğunu bura atanda indiki zaman olacaq. Vurğunu bura atanda keçmiş zaman olacaq. Demək, iki zamanda düşündü. Bişirdi. Vurğunu bura atsam indiki zaman olacaq. Bura atsam keçmiş zaman. Başladın. Bayaqlar dedim. T-ya atanda olacaq əmir şəkli. D-ın şəklində olanda da xəbər şəkli. İki şəkildə düşünüldü. İki zamanda yox. Ona görə bu iki şəkildə düşünəni atıram bura. Bu da iki zamanda düşünülürdü. Ötürdü. Bura atanda vurğunu olacaq indiki zaman. Ötürdü. Vurğunu bura atsam olacaq keçmiş zaman. Bu iki zamanda, bu da iki şəkildə düşünüldü. 2 ilə 6-nın yerini dəyişdirməliyik. Yəni, bu da çox rahat testdir. Sadəcə biraz diqqət tələb edir. Bir də gərək bu tipli testləri çox işləyəsən. Sonra gəlirik neçəyə? 25-ə. Təsirli halda olan sözlə başlayan cümlələri müəyyən elə. Kitabları sərgi ilə rəfinə yığdıq. Öz kitabları sərgi ilə rəfinə yığdıq deyə bilmirəm. Deməli, bir təsirli ilə başlayır. Gözləri hələ dostunu axtardı. Öz gözləri. Mənsubiyyətlə başlayır, keçdim. Evlər kəndinə mənzərəli yerində idi. Öz evləri mənsubiyyət keçdim. Vətəni qorumaq hamının şərəf işidir. Öz vətəni qorumaq hamının şərəf işidir deyə bilmirəm. Deməli, təsirli idi. 1-4 dəqiqdə.
Gözəlləri vəfalıdır bu yurdun. Öz gözəlləri vəfalıdır bu yurdun. Deməli mənsubiyyətdir. Cavab 1-4. Görün nə rahatdır. Yəni bunu mənim təkmilləşmə qrupum 6-cı sinif şagirdlərim də rahatlıqla tapa bilər. Baxmayaraq ki, 10-cu sinifin sualıdır. Qruplarımız haqqında da məlumat verək. Ödənişsiz qruplarımız var. Görürsünüz, hal-hazırdakı videonu ödənişsiz qrupum üçün çəkirəm. Yəni izah videosudur. Bundan əlavə təkmilləşmə qruplarına qeydiyyat başlayıb və maksimum 5 nəfərdən ibarət olacaq. Yəni bu da ilkdir. Yəni mənim belə deyək də fəaliyyətimdə, pedaqoji fəaliyyətim dövründə ilkdir. Çünki zəif uşaqları yığacam və onları çalışacağam ki, təkmilləşdirəm. Çünki çox təklif gəlirdi və mən çox zəif uşaqlar hazırlamırdım. Amma artıq açmışıq təkmilləşmə qrupu. Növbət tədrisliyi üçün də qruplar açılıb. Qeydiyyatdan keçmək istəsəz 050 577 69 33 nömrəsi ilə əlaqə saxlayın. Keçək növbəti sualımıza. Növbəti sual deməli, Zeynəb qızların hər ikisini qucağına aldı cümləsi ilə bağlı doğru fikirlər. Frazeoloji birləşmə işlənib. Xeyr, yəni burada qucağına almaq həqiqətən götürür də qucağına. Frazeoloji birləşmə yoxdur. Xüsusi isim işlənib Zeynəb. İsmin xüsusiyyətlərini qəbul etmiş say hər ikisini. Hər ikisi, deməli ikisini, si və i-ni, yəni təsirli və mənsubiyyəti qəbul etmiş say var. Mənsubiyyət şəkilçisi qəbul etmiş sözlərdən heç biri adlıq halda deyil. Mənsubiyyət şəkilçisi qəbul etmiş sözlərdən heç biri adlıq halda deyil. Qızlarının yəlidir. Hər ikisini bayaq dedi təsirlidir. Qucağına da a-ə-də yönlüydür. Bəli, düzdür. Neçə dediyində biz? Xüsusi ismi götürdü. İsmi xüsusiyyətlərini qəbul etmiş say 2, 3-ü götürdü. 2, 3, 4. Cəm şəkilçisi qəbul etmiş isim qızdır, mücərrəddir, xeyr, konkretdir. Cavabımız deməli 2, 3, 4. 26-da 2, 3, 4 olmalıdır. Deməli, növbəti suala baxaq. Verilmiş nümunələrə və cədvələ əsasən uyğunluğu istəyir. Haram çörəyi axtarma ki, bu baha başa gəlir. Aha. Deyir ki, feillərdən birində iş görən işi öz üzərində icra edir. Yəni, qayıdış növü istəyir. Xeyr, burada qayıdış növü şəkilçisi yoxdur. Ona görə keçdik. İsmi əvəzindən işarə əvəzi işləmişdir. Bu, nə bu? Birə beyni götürürəm. Əmr şəklində olan feil işlənmişdir. Axtarma. Əmr şəkildə nə etmə? İnkarı çıxıram, axtar, nə et. Gördünüz, heç bir şəkilçisi yoxdur. Ona görə bəli, əmr şəkildir. Yönlük halda olan isim işlənmişdir. Haram çörək axtarma, xeyr. Başa gəlmək bilirikdə frazeoloji birləşmədir. Frazeoloji birləşmənin tərkibi parçalanmır. TikTokda belə bir video paylaşmışdım. Orada çoxlu mübahisəli məsələlər var. Deyir ki, daha doğrusu mübahisəli yanaşmışlar. Yəni, bəziləri deyir, frazeoloji birləşmənin parçalanır, nə, belə şeylər danışmışlar. Xeyr, frazeoloji birləşmə parçalanmır. Bunu unutmayın. Yəni, burada yönlük hal yoxdur. Təsirli halda olan isim işlənib. Deməli, təsirli halda olan isim işlənmişdir. Bəli, işlənib çörəyi axtarma deyə bilirəm. İndi görək bu ortaq cəhətdir ya yox. Vuruldum o gün ki şeirə sənətə, dağlar öz donunu lalədənmişdi. Donunu, bax görürsünüz, burada da təsirli var. Burada da var, burada da var. İki cümlədə də varsa nə olacaq? Üçə gedəcək e. Ortağa yazılmalıdır. Bax, misal üçün deyir ki, isim əvəzindən işarə əvəzliyi var. Bəli, var. Görək burada var. Burada yoxdur. Gördünüzmü? Deməli, bu bunun yalnız fərqli xüsusiyyətidir. Bax, diqqətli olun. Eyler-Venn diaqramında mən uşaqlarıma deyirəm, sizə sadə şeylər vermirlər. Bax, elə məhz bununla çaşdırırlar, bu E variantından. Sən deyirsən ki, burada avtomatik deyirsən, burada təsirli idi. Onda mən təsirli götürüm də düzdür. 1-ə B, C, E vurursan belə. Amma 1-ə B-ni götürəndə B-ni bununla yoxla, C-ni bununla yoxla, E-ni bununla yoxla. Bax, gördünüz, E-ni yoxladıq, gördük ki, ortaq cəhətdə deməli 3-ə yazılmalıydı o. Gəlirəm 2-yə. Vuruldum o gün ki şeirə sənətə, dağlar öz donunun lalədən biçdi. Deməli, B-cəni çıxıram, A-ya baxıram indi. Feillərdən birində iş görən, bayaqlar dedi, qayıdış növ. Vurmaqdan vurulmaq. Öz-özümə vuruluram da. Kimlərsə tərəfindən vurulub heyran olmuram ki, deməli, bəli, bu 1-ə A-nı götürürəm. Burada isə əmr şəklində idi. Yəni, burada yoxdur, qayıdış növ keçdik. Yönlük halda olan isim işlənib. Burada yönlük halda olan isim yoxdur. Görə burada var, şeirə, sənətə, bəli, nəyə? Bunun fərqli xüsusiyyətidir. Bax, bura fərq yazılmalıdır. Həqiqətən də D variantı bunun fərqidir.
Təsirli halda olan isim işlənib. Donunu burada da var. Çörəyi burada da donunu. Deməli, bu bunun fərqli cəhəti deyil. Bu bunun ortaq cəhətidir bunun. Deməli, ortaya yazılmalıdır. 1-ə BC, 2-ə AD, 3-ə də E olmalıdır cavab. İndi mətni oxumalıyıq. Füyuzat jurnalı ilə bağlı. 20-ci əsrin əvvəllərində informasiya mühitinin formalaşmasına milli mətbuat nümunələri əhəmiyyətli rol oynayıb. Cümləni qura bilmirəm. Jurnalistikanın ictimai fikir tribunasına çevrilməsi də həmin tarixi mərhələnin məhsuldur. Füyuzat jurnalı və onun redaksiya heyətinin xidmətləri bu mənada təqdirə layiqdir. Füyuzat jurnalının birinci nömrəsi 1906-cı ilin noyabrın 1-də nəşr olunub. Jurnalın sponsoru maarifpərvər, milyonçu mesenat Hacı Zeynalabdin Tağıyev idi. Jurnalın səhifələrində onun baş redaktoru Əlibəy Hüseynzadə ilə bircə Məhəmməd Hadi, Hüseyn Cavid və Səid Səlmasi, Abdullah Şaiq, başqa müəlliflər müxtəlif mövzulu üzrü sayın yazılar dərc edilirdi. Füyuzat jurnalı füyuzatçılıq jurnalistika məktəbindən əlavə Azərbaycanda müstəqil dövlətçilik ideyasını, konstitusiyal azad vətəndaş cəmiyyətini yaratmaqda mühüm rol oynayıb. Görək bizdən nə tələb eləyir? Neçənci sualdaydıq? 20 hələ var mətnimizin ardı. Dünya ədəbiyyatının Tolstoy, Rusiya, Montesquieu kimi görkəmli simaları haqqında nisbətən ətraflı və dəqiq məlumatları Azərbaycan oxucuları ilk dəfə bu jurnalda çap olunan məqalə tərcümələrdən almışlar. Ayrı-ayrı ədəbi-ictimai problemlərə münasibətlərdə, xüsusən dil məsələsində Füyuzat və Cəlal Məmmədquluzadən başçılıq etdiyi Molla Nəsrəddin ədəb məktəbləri arasında ciddi fikir ayrılığı vardı. Lakin füyuzatçılar da xalqı maarifləndirmək, onda öz tarixinə, çağdaş durumuna gözü açıq münasibət oyatmaq, mədəniyyəti və elmi yaymaq sahəsində geniş fəaliyyət göstərmişlər. Əla. Başlayaq. Deyir ki, mətnə əsasən Füyuzat jurnalı və Molla Nəsrəddin jurnalı bütün məsələlərdə eyni mövqedə yanaşıblar. Fikrini təkzib. Təkzib etmək nədir? Yəni, bu fikirlər bir-birini inkar etməli. Təkzib inkar etmək deməkdir. Bunu demişək. Düzdür? Burada da axırında oxuduq da. Burada deyir ki, ayrı-ayrı ədəbi-ictimai problemlər münasibətdə, xüsusən dil məsələsində Füyuzat Cəlal Məmmədquluzadən başçılıq etdiyi Molla Nəsrəddin ədəb məktəbləri arasında ciddi fikir ayrılığı var idi. Bax, gördünüz, dil məsələsi. Deməli, bura yazmalıyıq. Dil məsələsi, jurnal fikir fərqli idi. Yəni, burada dil məsələsi ilə bağlı fikirlər fərqli idi. Füyuzat jurnalında, bir də Molla Nəsrəddin jurnalında. Gəlirik 29-a. Deməli, burada nə deyir? Deyir ki, verilmiş fikirləri cədvəlin uyğun xanalarına yazmaqla cədvəli digər boş xanalarını doldurun. Azərbaycan oxucuları dünya ədəbiyyatının bir sıra nümayəndələrini ilk dəfə 20-ci əsrin əvvəllərində tanıyıblar. Bu fakt idi. Bayaqları bunu oxuduq. Deyir ki, fakt kimi düşünülə bilər və fikrini əsaslandır. Gələk. Deyir ki, dünya ədəbiyyatında Tolstoy, Rusiya, Montesquieu kimi görkəmli simalar haqqında nisbətən ətraflı və dəqiq məlumatı Azərbaycan oxucuları ilk dəfə bu jurnalda çap olunan məqalə və tərcümələrdən almışlar. Bəli, bu faktdır. Fikrinizi də bayaq dediyim cümlə ilə əsaslandırırsınız. Məhəmməd Hadi, Hüseyn Cavid, Səid Səlmasi, Abdullah Şaiq kimi sənətkarlar eyni məqsəd, qayə, amal uğrunda mübarizə aparmışlar. Bunu görək, ehtimal götürə bilərik. Fakt nədir? Konkret cümlədə olan ehtimal nədir? Cümlədə, yəni cümləyə əsasında biz fikir yürüdürük. Deyir ki, hanı görə bayaq dedikləri? Burada. İndi bunu bütöv oxumalıyıq biz bu abzası. Çünki bununla bağlı fikrimiz formalaşmalıdır. Füyuzat jurnalının birinci nömrəsi 9-6-cı il noyabrın 1-də nəşr olunub. Jurnalın sponsoru maarifpərvər milyonçu mesenat Hacı Zeynalabdin Tağıyev idi. Jurnalın səhifəsində onun baş redaktoru Əlibəy Hüseynzadə ilə bircə Məhəmməd Hadi, Hüseyn Cavid, Səid Səlmasi, Abdullah Şaiq və başqa müəlliflərin müxtəlif mövzulu yazıları dərc olunurdu. Bəli, bunlara biz deyə bilərik. Görürsən, burada konkret yazmayıb ki, onlar bir qayə uğrunda çalışır. Elə bir cümlə görmədik ki, burada. Düzdür. Demək, bu fakt deyil. İndi nə tər ehtimal ola bilər? Hamısı bir dənə jurnalda birləşibsə, deməli,
bir müxtəlif mövzularda da olsa bir məqsəd uğrunda çalışırmışlar ki, bir jurnal ətrafında birləşiblər. Düzdür? Deməli, bəli, bu hissəni götürürsünüz. Deyirsiniz ki, bu fikrə əsasən, bu abzasa əsasən deyə bilərik ki, onlar müxtəlif mövzuda əsərləri yazsalar da bir jurnalda birləşdikləri üçün deməli bir məqsədə xidmət eləyiblər. Deməli, bu cür fikrinizi əsaslandıra bilərsiniz. Həmin abzas, artıq abzası sayarsınız, çünki mən saymadım onu. Həmin abzas fikrinizi əsaslandırır sizin və bu ehtimal imiş. Gələk 30-cu suala və nəhayət bitdi sualımız. Deyir ki, tün təriflə verilmiş sözlərə əsasən cədvəl doldurun. Tün təriflə verilmiş sözlər və onların kontekstə görə. Və uşaqlar, yenə deyirəm, bu sualda adətən uşaqlar deyirlər ki, ayla bizim lüğətə ehtiyatımız falan başlayırlar belə şüvənlik eləməyə, amma mətndə bizdən heç vaxt qayda falan belə əlavə biliklər tələb olunmur. Mən həmişə uşaqlarıma deyirəm, ən asan və ən çox bal gətirən mətndə. Mətnin cavabları öz içində olur. Uşaqlar, cavabları başqa yerdə axtarmayın. Yəni, sanki bu bilirsiniz nəyə bənzir? Mətn işləyəndə uşaqların adətən gözü başı orada burada olur ki, görüm ayla hardan mən cavab tapa bilərəm. Diqqətli verin bu mətnə. Diqqətlə. Cavabları bunun içindədir. Diqqətlə baxsaz görəcəksiniz cavabları. Bizdən kontekstə görə qarşılığını istəyir. Deməli, mətndə oxumalıyıq. Görək hanı qara sözlər. Bir çevirək. Deməli. Yəqin ki, yuxarıdadır. Sima və görkəm sözləridir. Dünya, oxuyuram konteksti. Dünya ədəbiyyatının Tolstoy, Höte, Russo, Montesquieu kimi görkəmli simaları haqqında. Bura nə qoya bilərəm? Görkəmli sima. Sima normalda üz deməkdir, düzdür? Amma burada kontekstə görə soruşduğu üçün görkəmli nümayəndələr, görkəmli sənətkarlar, görkəmli şəxsiyyətlər uyğunlaşdırın, qoyun da bir dənə ora. Və bu düz gedəcək. Haqqında nisbətən ətraflı geniş, sonra nə deyə bilərsiniz? Əhatəli, bu sözləri qoya bilərsiniz və dəqiq məlumatlar. Yəni, bu iki dənə sözü gördünüz, kontekstə görə dedik. Normalda sima üz deməkdir, amma burada başqa mənanı verdi. Onun üçün bunları kontekstə əsasən tapırıq. Deməli, bugünkü izahımız bu qədər. 30 dənə sualın 30'unu da izahını verdik. İnşallah sizin üçün faydalı olar uşaqlar. Başa düşərsiniz. Ödənişsiz qrupumuzu izləməyi unutmayın. Orada bu cür sınaqlar tapdıqca paylaşacağım və onların izahında çalışacağım ki, verim. Sağ olun. Gələn görüşlərə dək.